Salam əzizlərim. Bu dəfə A4 vərəqimiz olmadığına görə vərəqindən hazırlayırıq. İ biz bu gün məstub qabı hazırlayacağıq. İlk öncə bunları üç hərflərinə götürüb üst üzə qaldırırıq. Sonra bunu arxa tərəfinə çevirib boş qalan hissəni geri qatlayırıq. Sonra onu kəsirik. Kəsdikdən sonra bunu açırıq, bunun tərsinə çevirib təzədən üst üzəfə qatlayırıq. Qatladıq. Qatladıqdan sonra bunu açırıq. Bu xəttdə bunu yağ düşdürürük. Hətta açdı, bütün çərəvəni açır. Bu gördüyünüz kimi bu bu belə eləşdi. Həmsənəm bu tərəfdə. Bunu ələzdən sonra bunu belə eləşdirək məşrub qabı. Həm də klirlə yapışdırdıqdan sonra təmiz məşrub qabı. Bu alır.